لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. Abu Raci Hammami Şiyeymiş. Ahlanın Ahl-i Beyt'ten difa eleymiş demiş. Canım kurban. İmam-ı Zamanı. İmam-ı Zamanın adına parayım. Şu Hakim-i Hilliye deyiler şaha. Burada bir nefer var Abu Raci adında. Çok cesur adam, cesaretli, korkmayan. Ahl-i Beyt'ten difa eley, tabliğ eley. Destur verdi, getirdiler. Getirenden sonra o qədr vırdı ağzında, dişləri sındırdı, tüldü. Vırdı burnu sındırdı. Neçə yıldan bədənin sındırdı. O qədr döydülər, döydülər, burnunu dəldilər, burnuna ip saldırar. Çəkdilər şəhridə, hər nasibi bir daş vırdı ona. Nə üçün? Cürmü nə idi? Məhəbbəti Fatimə. Məhəbbəti Ali. Salamullah aleyhi. Ama melamet çeşanen mestanı yar. Dedim de, onlar ki yara mest oldular. Məşuqələrin, bildiler məşuqə kimdi, kime gerek aşık olalar. Her melamete dözerler. Her melamete. Her pislike, her çetinlice dözerler. Eşkel, Kur'an-ı Vellezine amenu, eşed doğup benimle. Mümin yani aşık Allah. Her çetinliğe dözer mümin. Bunlar ki tarixdə gəliblər, tarixi bina eləyiblər, tarixi İslamı bina eləyiblər. Bu cür adamlar olublar da, nəyin ki foru qorx, çəkil dal, qorxma, şir ol. Vəxti bu can Allaha və sudu sən dəryasan, dənsən. Bəli, bəli o. Xulasa gətirdilər, axıda ölüsünü attılar qapısına. Uşaqlar evdə çıxdılar da, nə desinlər, ağlaya-ağlaya oğlanları əlində atalarını apardılar evə. Da, müntəzir olurlar, ölə də çox çətinliklə hərdən bir nəfəs gələydi. Vəli, hamı yuxuya getib, sübh vəxtində gördü, namaz qılıyıb, Abu Raci. Yücə səslə, Allahu Əkbər. Haydi şey yok, kanım oradan oyandı, uşak oradan oyandı. Bu cavan naşif. Ve dişi sınavı döydü, dişleri yerine sancılı. Ve bunun burnunu çekip cırmamışlar ya, burnunu hiç eser et de davayı. Böyle döymemişler ürüydü, bir tezevi adamdı. Ay baba, ay ata, ne olur sana? Dedi ya iş böyle bu ahir nefesimdi, bir nefesim zorla çekeydim. Dedim imamı zaman sana hatır döyülmüş ama. Dedim ağacan, yabnel hasar. Sana hatır döyülmüş ama. Ama ta dedim sana hatır döyülmüş gördüm bir ağa oturup şanında bir elim çekti başımı. Başıcalarda ev nurla doldu. Ev nurla doldu. Bir ağa əlim, Abu Raci, bəli, bizə xatır zəhmətə düşübsən, bir əlin çəkdi, tamam dərdlər, tamam yaralar, getdi dişlərim yerindən bitdi. Təzədən. Ola sahibanı vilayət bulardı, orada aləmə təsərrüf edir. Aləmi çövrənlər. İmam-ı Zamanın, İmam Rıza'nın məhzərində İmam-ı Zamanın adını apardılar. İmam Rıza aleyhisselam Debel-i Xuzayi şeir oxudu. İmam-ı Zamanın adına İmam Rıza tamamı qəddi ilə durdu ayağa. Bir başını da sazı əlin qoydu başına dedi Allahümmə əccil fərəcə və səhhil məxrəcə. İmam-ı Zamanı doyur İmam Rıza. Tamam qəd durdu ayağa, hələ o dünyaya gəlməyib. Adın o cür müqəddəs tutu İmam Rıza. Özü imamdır. Biz nə eləyərik gərək? Biz gərək öcə. Ədəm olaq, nə? Heç fani olaq. Biz kimik? O şəxsiyyət nə şəxsiyyətdir? Nə əzəmətdir insandır? Ki İmam Rıza o cür
yad eləyəndə o əzəməti ilə kiçildi özü. Dua elə, ağlayır. Əbu Raci həmmamını Allahdan şəhrdə qoğa düşdü, Əbu Raci həmmamı dirilib. Hakimi şəhr 6000 dözü ki öldürəydi, gəldi, qoxdu, gördü. Subhanallah. Subhanallah. Anlamamışam, dedi. Anlamamışam, Əbu Raci. Bundan sonra heç kəs şiyə cəsarət edə bilməz. Nə qədər hikayətlər və qissələr bu babda nəql olunubdur.